Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu ərintilərdir. Ərintilərin ikinci bir adı da xəlitələrdir. Burada l hərfi istifadə olunur. r hərfi yox, yəni xəritə deyil, bu xəlitədir. Ərintilər də ilk öncə bu slayd ərzində tanış oluruq, ərintilərin növlərinə baxırıq, ərintilərin xassələrinə nəzərdən keçiririk, istehsal üsullarına nəzər yetiririk, ərintilərin xarakteristikası və sınaqdan keçirilməsi bu çox maraqlı bir şeydir, ona da baxırıq və nəhayət olaraq də ərintilərin tətbiqinə baxıb video dərsimizi yekunlaşdırırıq. Beləliklə biz başlayaq. İlk öncə qeyd eləyək ki, saytımız hazırdır. Bunu hər videonun başlığında deyirik, bilirik. E, saytımızda Çox müxtəlif məlumatlar var. Aşağı hissədə linki var və həmçinin saytımızın məzmunu haqqında da videonun aşağı hissəsində ətraflı məlumat var. Oradan daxil olub saytımıza bir göz gəzdirin. Peşman olmayacağınıza əminəm deyirəm və davam edirik. İlkincə ərintlərlə tanış olmaqla başlayaq. Burada qrafikdəki şəkillər bizə nə deyir? Xüsusilə də burdakı ilk 2 şəkil bizə deyir ki, ərintilərdə müxtəlif metalların hissəcikləri, yəni metal atomları və ionları birbirine karışmış aldadır. Ve tabii ki biz metalları belki alda birbirine qata bilmeyeceğimizden, aslında qata bilirik, fizikada buna ait tecrübeler var, ama çok yavaş prosesli, belə deyim. Belbu prosesi sürətləndirmək üçün biz metalları əridirik. Yəni onları bəlkə də maye hala keçiririk və ondan sonra bir-birilə qarışdırırıq və bu zaman ərintlər əmələ gəlir. Yəni məntiq olaraq ərinti və ya xəlitə metalların bir-birinə əridilib qarışdırılmasından başqa bir şey deyil. Amma burada bəzən mürəkkəb məsələlər var. Ərintilərin formalaşması zamanı bu ortaya çıxır. Gəlin onlarla da tanış olaq. İlk öncə deyək ki, ərintlər gündəlik həyatımızda Müxtəlif sahələrdə bizim qarşımızdadır. Yəni məsəl üçün deyək Alüminium tavalardan tutmuş, e, zəminət əşyalarına qədər və ya maşın mexanizm detallarına qədər bir çox hal-hazırdakı material saf metallardan yox, onların ərindilərindən hazırlanır. Bunun səbəbini videonun sonlarına doğru özünüz kəşf edəcəksiniz ki, niyə saf metal yox, məsəl onun ərindisi. Və ərindlər çeşidlidirlər, yəni müxtəlif ərindlərimiz var. İlkincə qeyd eləyək ki, ərindlərə tərif verəndə bir məqama fikir verək. Ərintinin tərkibində qeyri-metal ola bilər. Yəni bu məsələni aydınlaşdıraq. Tərifə fikir versək, deyir ki, metalik hal üçün xarakterik olan, bir neçə metaldan və ya metal və qeyri-metaldan ibarət olan sistemlər əlinti deyilir. Bu tərifdə iki vacib məqam var. Birincisi, əlintinin tərkibində mütləq metal olmalıdır. Yəni qeyri-metallardan ibarət olan hər hansı bir qarışığa mən əlinti deyə bilmirəm. Çünki niyə? Çünki sonda əmələ gələn bu, ə, belə deyək, qarışıqda metalik hal müşahidə olunmalıdır. Yəni metallara xarakterik olan bəzi xüsusiyyətləri bu göstərməlidir və bunu göstərə bilməsi üçün də tərkibinin əsasən metal daxil olmalıdır. Və bir şey yada saxlayaq ki, əyrintlərin tərkibinə qeyri-metallar adətən əlavə kimi qatılır. Yəni burada əsas tərkibi yenə də metallar götürür. Yəni metallar bir-birlərində böyük miqdarlarda həll ola bilər, buna sözüm yox. Amma söhbət qeyri-metallardan gedirsə, o bunun içərisində müəyyən bir kiçik payı götürür. Yəni heç yarısına qədər belə gəlib çatmır. Yarısı harda da iş 1/4-ünə gələn nərdə yoxdur. Və burada bir də ikinci bir vacib ifadə altından keçəymişəm. Sistemləri ərinti deyilir. Çünki burada qarışıq yazmaq düzgün deyil. Çünki ərintilər qarışıq değillər. İndi biz növbəti slaytta görəcəyik ki, ərintilərin bəzilərinin hətta öz formuları da olur. Yəni metallar bir-birlərinə reaksiyada girə bilirlər. Ona görə də ərintilərdən danışanda sistem sözünü işlətmək daha düzgündür. Yəni onlara tutub da qarışıq demək onların xassələrindəki bəzi şeyləri görməzdən gəlmək kimi bir şeydir. Yəni bunu etməyək. Sonra qeyd eləyək ki, müxtəlif sənaye sahələrində ərintlər tətbiq olunur və burada ərintlər tikintidə, avtomobil sənayesində vəsaitə-vəsaitə. Niyə? Çünki ərintlər sadə metallardan fərqli xüsusiyyətlər qazandılar və deməli onlar da müxtəlif sahələrdə öz tətbiqini tapmalılar. Ərintlərin tarixi də qədimdir. Qeyd eləyək ki, ərintlər minillər boyunca insanlar istifadə edib, sadəcə ona ərinti demirdik. Yəni elim özü-özünü Tanıyandan sonra artı onlar ərintilə adlandırmaya başladılar. Məsələn, tunç dövrü var. Tarixdə böyük bir dövrə öz adını vermiş ərintidir. Tunç, mis və qalayın ərintisidir. Hansı ki, uzun illər boyunca tunç bezək əşyaları olsun, silahlar olsun və s. Olsun istifadə olundu. Və biz bu gün tuncun ərinti olduğunu deyirik və ərintilərimizin içində tuncu da təsnif etmiş oluruq. Yəni ərintilər yeni bir şey deyil, çox qədim dövrdən bəri insanlar ərintilərlə əslində tanışıdılar. Dialyarentlərinin növlərinə, əslində ərintlərin təsnifatı açıq deyib mən araşdıranda da gördüm ki, çox mürəkkəb bir məsələyə çevrilir. Çünki bizim kitablarımız Azərbaycan ədəbiyyatı, yəni köhnə rus ədəbiyyatının üzərindən gələn ədəbiyyat əyrintləri çox təsnif etməyə çox meyllidir. Yəni müxtəlif əlamətlərinə görə qara əyrintlər, rəngli əyrintilər, bahalı əyrintilər, ucuz əyrintilər, nə bilim, nə belə-belə çox təsnifat var. Lakin qərb ədəbiyyatına baxdığımız zaman o qədər çeşidləndirmir və sadəcə onlar əyrintiləri aşağıdakı kimi növlərə ayırır. İlk öncə deyir ki, bəş məhlullar var. Bu əyrintilərin birinci qrupudur onuso deyir ki e, şeylər var. Yəni e, intermetallik birləşmələr. Bunlar haqqında indi ətraflı məlumat alacaqsınız. Əlentlərdəki elementlərin bir-növ bir-birlə reaksiya girməsindən əmələ gələn sistemlərdir. Bunlar intermetallik birləşmələr və bundan sonra da ki e, mexaniki qarışıqlar var və ya bunlara siz metallik şüşələr də deyə bilərsiniz. Niyəsini indi birazdan aydınlaşdıracağıq və gələy bura. Ümiyyətlə qeyd eləyək ki, bərk məhlul nədir? Bərk məhlul 2 və ya daha çox metalın və ya metal və qeyri-metalın homojen qarışığıdır. Yəni burda qarışma tam şəkildə gedirmi? Gedir, doğru. Və qarışma tam şəkildə gedirsə reaksiya baş verirmi? Xeyr, reaksiya baş vermir. Yəni metal atomları bir-birinə tam qarışırlar, amma metallar arasında hər hansı bir kimyavi qarşılıqlı təsir olmur. Və bu zaman biz buna adlandırırıq bərk məhlul. Burada atomlar nəyət e, material boyunca təsadüfi paylanır və təbii ki, yəni bütün qarışıqlarda olduğu kimi burada da atomların konkret bir hissədə daha böyük atlığa və ya başqa hissədə kiçik atlığa malik olması tamamilə təsadüf əsəridir. Yəni ki, bu qarışdırma prosesi ilə bağlı bir şey ola bilər. Yəni belə bir xüsusiyyət xassə deyil. Bunu unutmuyaq. Və ilk öncə Intermetallik birleşmələri tanıyaq, çünki onlar da vacibdir. Intermetallik birleşmələr və ya intermetal birleşmələr də deyə bilərsiz bunu, amma intermetallik birleşmələr daha gözəl, daha dolğun bir ifadədir. 2 və ya daha çox metalın atomlarının unikal kristal yaratmaq üçün müəyyən bir ardıcılıqla düzülməsidir. Yəni burada fikir verirsinizsə, bu başlığı hissədə mən bunu xüsusi ilə qoymuşam. Burada fikir verin, kobaltla qalayın bir intermetallik birleşməsi verilib və qəfəs içərisindəki atom nisbətinə baxanda biz görürük ki, kobaltın 3 atomuna qalayın 2 atomu düşür. Və deməli burada kobaltın 3 atomuna qalayın 2 atomu düşürsə bunun bir formulu var. Yəni biz bunda e, kimyə formullardan danışanda o vaxt demişdik ki Birleşmənin formula sahib olması üçün onun həqiqmən molekula malik olması lazım deyil. Bizdə formulaar kütlə deyilən bir anlayış var idi və deməli atomları sayaraq da bizə formulu çıxara bilirdik. Məsələn siz 2 simo 2-də olduğu kimi. Burada da oxşar şəkildə biz baxırıq ki, bu əhrintidə həmişə kobaltın 3 atomuna qalayın 2 atomu uyğun gəlir və deməli buna bir formula verə bilərik. Yəni yuxarıdakının formula verə bilmirdik çünki o qarışıq idi. Am buna formula vermək artıq mümkündür. Və bu zaman biz bunu adlandırırıq intermetallik birleşmələr. Və üçüncü orada isə amorf ərintilər və ya müxtəlif metal kristallarının qarışığı. Məsəl üçün bizdə bizim ədəbiyyatlar belə deyir. Metal şüşələr də adlandırla bilər bunlar. Burada atom quruluşları nizamlı düzülüşə sahib olmayan və bir-birinin ə də bunun əvəzində nizamsız şüşə kimi quruluşa malik olan əlentlərdir. Yəni bu ifadə nəyi demək istəyir? Deyir ki, mən deyirəm ki, metalları bir-birində əritməyə çalışdım. Onlar nə reaksiyaya girdi, bir intermetallik birləşmə verdilər. Nə də bir-birində qarışdılar. Sadəcə olaraq əlenti soyandıqdan sonra hər metal öz formasında ayrıca kristallaşdı. Yəni bir-birləri ilə demək olar ki, qarışıq təsirdə olmadılar və demək olar ki, bir-birlərinə qarışmadılar. Və bu cür formaya isə biz amorf əlentlər deyirik. Amorf əlentlər çox maraqlıdırlar. Onlar kimyada maraqıldı. Sadəcə biz orta məktəb kimya kursunda o qədər dərinə düşmədiyimiz üçün bu mövzunu biraz açıqda buraxırıq indilik. Burada isə aşağıda şəkildə göstərilənlər də məs amor fərintlərin zahiri görünüşü və onların mikroskopik strukturundan çəkilmiş bir fotodur. Ərintilərin xassələrinə gəldik. Əslində ərintilərin xassəyə dediyimiz zaman məsələ o qədər çeşidlənir ki, nədan danışacağımızı biraz qarışdırırıq. Çünki Alentlər o qədər çox tətbiq sayəsində maliyyətlər ki, onların hər xassəsi bizim üçün əhəmiyyətli olmağa başlayır. Gəl baxaq ilk öncə hansı təsnifat üsullarımız var. 3 əsas başlıca təməl təsnifat var burada. Yəni hərintlərin xassələrinə baxdığımız zaman ilk öncə onun fiziki xüsusiyyətlərinə baxırıq. Burada nə gedir? Yüksək yarımətəmpəraturu, yüksək möhkəmlik və yüksək istilik elektrik keçiriciliyi və təbii ki, bunlar müxtəlif sənaye sahələri üçün dəyişə bilər. Yəni bir sənaye sahəsi ondan yüksək keçiricilik axtardığı halda, başqa biri yüksək yarımə nöqtəsi axtara bilər. Yəni bu yenə də tələbə görə dəyişən bir şeydir. Amma bunların səmimiyyətlə nədə fisiki xüsusiyyətlər sayılır. İkincisi isə kimyəvi xüsusiyyətlərdir. Burada isə bizi maraqlandırır ki, ərintlər korroziyaya qarşı və ya turşuların təsirinə qarşı və ya digər aqressiv maddələrin təsirinə qarşı necə reaksiya göstərirlər. Bu da ikinci bir hissədir. Burada isə ərintlərin kimyəvi xüsusiyyətləri analiz olunur və öyrənilir. Üçüncü hissə isə bunlardan daha maraqlıdır. Burada mexaniki xüsusiyyətlər gedir. İndi deyə bilərsiniz ki, bunun fiziki xassələrdən fərqi nədir? Məsələn, çox, fiziki xassə burada maksimum baxsa-baxsa möhkəmliyinə baxa bilər. Amma mexaniki xüsusiyyətlər isə artık sertlik çeviklik bu çeviklik dediğimiz yani ə e, necə deyək elastiklik dediyimiz ayğun gəldirlər arasında möhkəmlik kimi təkmilləşdirilmiş e, mexaniki xüsusiyyətlərinə baxır. Yəni ərintinin möhkəm olması hələ onun bizə lazım olan ərinti olması demək deyil. Burada bir də yeni ərinti tipləri var. Bunun haqqında düzdüm mən videonun içində məlumat vermədim. Amma yaddaşı olan ərintilər var. Bu yaddaşı olan ərintilər haqqında mən əlavə bir video hazırlamağı düşünürəm. Çünki çox maraqlı bir mövzudur. Bəzi ərintilər doğrudan da müəyyən temperaturda müəyyən bir formanı alırlar və bu formanı yadda saxlırlar. Yəni bir növ quruluşlarında bunu yadda saxlayırlar və sonra həmin o formanı bərpa eləyirlər. Əgər bununla bağlı dəqiq maraqlansanız, videonun alt hissəsində bunu qeyd edəyim ki, yaddaşlı ərintilər və ya yardaşı olan ərintilər haqqında e, görüm ki, tələbat var və mən ona aid tədqiqatlarıma aparım və bir videoda oradan gəlsin və siz vaxtda da məlumat alın. Amma belə orta məktəb proqramında lazım olan bir şey deyil diyə mən bu slaydin çərçivəsində onu daxil etmədim. Ondan sonra gəldik ərindlərin istehsal üsullarına. Ərindlərin istehsal üsulları dediyimiz zaman Biz burada ilk öncə mixing, yani qarıştırma, melting əritmə, forming formullaşdırma, bir də rolling yani yuvarlama Azərbaycan dilində belə deyə bilərsiniz, proseslərini görürük. Burada bizi ən çox maraqlandıran melting hissəsidir. Yəni bunların əridilməsi prosesi. Əridilmə zamanı havada əritmə ola bilər. Yəni metal havaya qarşı o qədər də əsas deyilsə, havada əridə bilərsiniz və ya atmosphere melting. Atmosphere melting nədir? Xüsuslaşdırılmış atmosfer şəraitində əritmə. Yəni müəttənin tərkibinin değiştirme sağlamda. Burada vakumda erite bilərsiz və ya arc melting dediğimiz elektrik gövəsində erite bilərsiz və ya plasma melting dediğimiz plazma formasında eritmə prosesini apara bilərsiz. Və burada bizi istehsal üsullarında daha vacib bunlar maraqlandıracaq. Gəlin bura baxa İlk öncə tökmə. Deyirik ki, ərinti hazırlandı, yəni aşağıda sadalandıqlarımız bitdi. Əl indi hazırlanıb. Əgər burada istehsala tökmək yolu ilə aparılırsa, müəyyən bir qəliblərə töküb orada pəkiyməsini gözləyiriksə, bu olur tökmə. Və ikinci halda toz metalurgiyası. Burada isə metallar toz halında istənilən bir formaya salınır, sonra sıxılır və sobalarda qızdırılır və bu halda tozdan bək materiala keçid əldə olunmuş olur. Yəni bu da ikinci formasıdır. Hərəsinin öz ə, üstünlükləri var. İstehsala texnologiyası fərqlidir və bu təbii ki alınan məhsulun xüsusiyyətlərini də özünü göstərir. Yəni burada bizi maraqlandıran bir şey yoxdur. Biz sadəcə öyrəndik. Ondan sonra elektroçökmə nədir? Elektroçökmə electroplating dediyimiz, yəni galvano kimiyanın tətbiq sahəsinə düşür artıq. Burada isə biz metal ionlarını elektrik elektrolit məhlulundan elektrik cərəyanı keçirməklə hər hansı bir səthin üzərinə çökməsini gözləyirik. Yəni burada bunun haqqında biz galvanoplastikada ətraflı danışmışdıq. Orada görmüşdük ki, biz hər hansı bir E, belə deyək, metalın e, məhluldan saf ala keçirilməsi və elektrodun üzərində toplanması mümkündür. Yəni məhz bu da onu nəzərdə tutur. Və sonra aşkarlı istehsal, başqalıq istehsal çox yenidir. Bizim kitablarda bunu tapa bilməyəcəksiniz, amma mən bura daxil etdim. Niyə? Çünki 3D printerlərin bəziləri metalla işləyir və bu metalla işləyən 3D printerlər metalları necə çap aparırlar? O haqqında mənim yenə əlavə bir video dərsim var. Sistem bölməsindədir, kanaldan tapa bilərsiniz. Və biz burada qısa şəkildə deyirik. Metal tozu səpilir və filament qarışığına və burada lazerlə həmin o ərintinin bejəmə əməli gəlməsini istədiyim yerlərə lazər şüası vurulur. Yəni həmin hissələr, eee, belə deyək, temperatur yüksəldilir və əridilir və bunun nəticəsində qeyri-adi, eksotik formaya malik olan metal konstruksiyalar istehsal oluna bilər. Hansı ki, bunu nə də tökmə ilə istehsal edə bilərdiniz, nə də ki, toz metalurgiyası ilə. Yəni çox belə qeyri-adi bəzək əşyaları, midəy süniyyələr midəy bunlara əgər metallardan hazırlayırsınızsa, sizə artıq aşkarlı istehsal lazımdır. Yəni bunlar hamısı istehsal üsullarıdır, hər biri maraqlı üsullardır və müxtəlif formalı ərintilərin alınması kömək eləyir. Yəni burada ərintinin tərkibi vacib deyil. Əsas odur ki, bu ərinti hansı formada istehsal olunacaq? Yəni bu bölmə məs onu öyrənir. İndi isə gəldik ərintilərin xüsusiyyətlərinin tədqiqinə. İlkincə anlamaq lazımdır ki, gərlərin xüsusiyyətləri üç əsas formada tədqiq edilə bilər. Mikroskopik təhlil ərintini mikroskop altına qoyub sadəcə ona baxırıq, yəni vizual müşahidə aparırıq və baxırıq görək onun quruluşu bizim e, axtardığımız xüsusiyyətlərə sahibdimi, yoxsa yox. Bu birinci üsul. İkincisi kimyavi təhlildir. Kimyavi təhlil zamanı isə ərintinin elementar tərkibi müəyyən olunur və burada rentgen florosensiya da atomudmas spektrlar kimi üsullardan istifadə olunur. Yəni, bir növ ərintinin tərkibində hansı elementlərin olmasına və onların hansı miqdarda olmasına baxılır. Bu da ikinci metoddur. Üçüncü metodda mexaniki sınaqlar, mexaniki sınaqla aid məsələdir ki, ərintidən müəyyən bir məlumat hazırlanır və ya bir ə e, material e, formasını salınır və bundan sonra da mexaniki testlər başlayır. Yəni müxtəlif cürbədir mexaniki testlər aparılır və bütün bunlar əsasında biz ərintinin e, xüsusiyyətlərini tədqiq etmiş oluruq. Və burada birbaşa da ərintinin həm mikroskopik quruluşuna baxmış oluruq, həm kimyəvi tərkibinə baxmış oluruq, həm də onun mexaniki sınaqlardan keçirilməklə mexaniki möhkəmliyinə və ya mexaniki xüsusiyyətlərinə də baxmış oluruq. Yəldiyərin tətbiqinə bu slaytta mənə deyiləsi bir şey yoxdur, çünki o qədər çoxdur yəldiyərin tətbiqi. Mən sadəcə sizə onu məsləhət görə bilərəm ki, videonun bu hissəsində bütün material ekranə gələndən sonra siz saxlayın videonu və tətbiq sahələri ilə bir-bir diqqətlə tanış olun. Çünki bunları oxumaq Videonu vaxtını uzatmaqdan başqa bir şey yaramayacaq. Hamsı orada ətraflı yazılıb. Əgər tətbiq sahələrini maraqlanırsınızsa, videonu burada saxlayın və ekrandakı bütün məlumatları oxuyun və qeydlərinizə aparın. Və beləliklə bir video dərsimizin daha sonuna gəldik. Sürətli kimya kursumuz haqqında sizə məlumat vermişdik və dedik ki, hazırda bu kursun artıq yüzdən çox istifadəçisi var və onlar bu kursdan yararlanırlar. Siz də elə indi bu gün, elə bu dəqiqə gələcəyin dərslərindən yararlanmağa başlaya bilərsiniz. Sürətli kimya kursumuza nələrinin daxil olduğu bu hissədə sizə göstərilir və bundan başqa da ki, bu videomuzu bəyənin, bir zəhmət paylaşın, əgər hər hansı bir çətinlik görürsünüzsə və ya videonun keçidati ilə bağlı nəsə problem varsa və ya mən videoda hər hansı bir sual verdimsə, onun cavabını da videonun rəy bölməsində mənə çatdıra bilərsiniz. Və təbii ki, unutmusunuz, hər videomuzun altında quiz var. Bu quizi işləyirsiniz, nəticəniz 80%-dan aşağıdsa, deməli, video dərsi kifayət qədər qavraya bilməmisiniz və qavramanızı daha da artırmaq üçün videonu bir daha izləməyiniz məsləhət görünür. Diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti videoda uşaqlarda görüşənə qədər deyirəm. Hələlik.